Binəqədi təcridxanasında saxlanılan Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun vəziyyəti pisləşib. Hara aparıldığı barədə isə məlumat verilmir. Bununla bağlı qızı Nigar Həsi Kanal 13-a açıqlama verib. Ancaq paylaşdığım xəbərlərdir. Hələ ki, yeni bir şey yoxdur. Gözləyirəm, 102 xidmətinə zəng eləmişəm, onlardan məlumat almağa çalışıram ki, hara aparıblar. Çünki burada bizdə məlumat vermirlər. Hələ gözləyirəm, əgər 2-yə kimi bir xəbər çıxması zaten 2-yə qalıb. Seymur Həzi ilə görüşməyə çalışacağım. Görüm onu icazə və yəni o görüşə biləcəmdir. Yəni belə